Hava nəqliyyatında baş gömrük idarəsinin əməkdaşları kompüter, planşet, səs gücləndirici və müxtəlif markalı mobil telefon aksesuarlarının qanunsuz yolla ölkə ərazisinə keçirilməsi cəhdinin qarşısını alıblar. Bu barədə Dövlət Gömrük Komitəsinin Mətbuat və İctimaiyyət Əlaqələr İdarəsindən məlumat verilib. Belə ki, Əməliyyat və Təhqiqat İdarəsinin əməliyyat şöbəsinə daxil olmuş məlumat əsasında şirkət ünvanına göndərilmiş mallara gömrük bəyannaməsi sərbəst dövriyyəyə buraxıldıqdan sonra baxış keçirilib. Bu zaman bəyannamədə qeyd olunmayan qutularda eynilik təşkil etməyən malları digər malların zahiri görünüşündən istifadə etməklə gizlədilən 26 ədəd Apple MacBook markalı kompüter, 15 ədəd Apple markalı yükləyici, 500 ədəd müxtəlif markalı mobil telefonlara məxsus ekran və 10 ədəd batareya, 100 ədəd səs gücləndirici aşkar edilib. Faktla bağlı araşdırma aparılır.